Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Təhsil müəssisələri qapılarını açmasından sonra ölkədə yoluxanların sayında yeniden artım müşahidə olundu. Bir az haber verir ki, bunun nəticəsində bəzi məktəblər qapadıldı, bəzilərində isə müəyyən siniflər distant təhsilə keçidilər. Eyni vəziyyət universitetlərdə də hökm sürür. Universitetlərdə qruplar, fakültələr bağlandı. Mövcud vəziyyətdən hər kəs narahatdır və veriləcək qərarı gözləyir. Bəs Azərbaycanda təhsil müəssisələri əyani təhsili dayandıracaqmı? Distant təhsil ötən il olduğu kimi tətbiq olunacaqmı? İctimai televiziyanın hazırladığı reportaj zamanı Təhsil Nazirliyi və Təbib rəsmiləri bu sualı cavablandırıb.